Artıq günlərdə Azərbaycan öz ərazilərini işğaldan azad edir və bir müharibə başlayıb. Eyni zamanda bu müharibə təkcə silahla deyil, eyni zamanda bu həm də iqtisadi müharibə var, informasiya müharibəsi var. Azərbaycanın indiki zamanda apardığı iqtisadi müharibə hansı vəziyyətdədir və sizi qane edir mi? Yeri gəlmişkən onu deyim ki, əslində müharibə siyasətin başqa metodlarla davam etdirilməsidir. Bunu biz deməmişik, klassiklər deyil. Biz vətən müharibəsi aparırıq və Azərbaycanın beynəlxalq hüquqla ərazi bütövlüyü tam tanınıb və BMT-nin müvafiq qətnamələri var işğalçı ordunun Azərbaycan ərazisini tərk etməsini. Və Azərbaycan ordusu öz ərazimizdə antiterror əməliyyatı aparır. Bunu belə adlandırmaq lazımdır əslində. Məni tam qane edir. Son ölkə başçısının açıqlaması, Ali Baş Komandan olaraq ki, Qarabağda heç bir referendum olmayacaq. Bu, xalqın dirənişinin, hesab edirəm ki, siyasi rəhbərliyimiz tərəfindən artıq masanın üstünə qoyulmasıdır. Çünki bu qədər danışıqlar, illər boyu davam edən danışıqlar ərzində həmişə bu muxtariyyət sözü, yüksək statuslu muxtariyyət və ilaxır və s. bu gündəmdə idi. Və Azərbaycan vətəndaşını narahat edirdi ki, əgər orada erməni toplumu qalsa və bu muxtar vilayət kimi davam etsə, bu neçə ildən sonra yenidən alovlanacaq, yenidən bizə ərazi iddiaları qoyulacaq. Bu mənada mən hesab edirəm ki, 100 min, 50 min, nə qədər yaşayır onu biz bilmirik, təxmin edirik. Bu insanların Azərbaycanda digər xalqlarla birlikdə yaşamaq mülkü əhalidən gedir. Yaşamaq ixtiyarları var. Konstitusiyanın bunu heç kəs qadağan etməyib. İstənilən millətdən olan, Azərbaycan konstitusiyasını hörmət edən, Azərbaycan qanunlarını tanıyan, istənilən millətdən olan vətəndaşlarımız Azərbaycanda özünü həm mədəni inkişaf etdirə bilir, həm iqtisadi inkişaf etdirə bilir. Ermənilər də onun biri. Necə ki, 30 mindən yuxarı təkcə Bakıda erməni yaşayır. Biz onların mülkü əhalinin Azərbaycan ərazisində qalmasına heç vaxtı imtina etməmişik. Baxmayaraq ki, Ermənistan əslində Sovet İttifaqının çöküşündən istifadə edərək 88-ci ildə başlayaraq Qarabağ müharibəsi alovlanana qədər 100 mindən də soydaşımızı Ermənistandan yüzillərlə, əsrlərlə yaşadığı evindən, obasından didərgin salmışdılar. Bu mənada məni bugünə qədər davam edən əməliyyatlar tam qane edir və ölkə başçımızın bu siyasi mənada açıqlamaları da tam xalqın diləyi ilə üst-üstə düşür. Nazim əlim, nəzərə alsaq ki, bu müharibədə Azərbaycana mənəvi dəstək verən Türkiyə, İsrail, Pakistan və bir sıra dövlətlər var. İqtisadi cəhətdən Azərbaycan vətəndaşı bu dövlətlərə hansı jest edə bilər? Mən hesab edirəm ki, təbii ki, şüuraltı olaraq bu vətəndaşlarımız artıq bilir kim bizə düşmən ölkəsidir, kim dost ölkəsidir. Düşmən dost indiki qlobal siyasətdə məfhum yerini dəyişə bilər həmişə. Ölkələrin öz milli maraqları var və biz ölkəmizin milli maraqlarından çıxış edərək vətəndaşlarımız təbii ki, ölkələrin mal məhsullarını daha çox almaqla, ölkələrə xaricə gedən səfər baxımından, turist olaraq gedən ölkələrə, həmin ölkələrə vətəndaşlarımız gedə bilərlər. İnvestisiya qoymaq istəyən vətəndaşlarımız var, şirkətlərimiz var. Təbii ki, bizə dost olan ölkələrə deyək ki, investisiya qoya bilərlər. Bir mənalı olaraq xalq dövlətin başında duranların siyasətini açıqladığı deyək açıqlamalara uyğun olaraq hərəkət etməlidirlər. Yəni bu şüuraltı insanlara yer edilməlidir ki, başa düşülməlidir ki, bizim başqa ölkənin iqtisadiyyatına necə töhfə verə bilərik? Hansı ki, bizə dostcasına yanaşırlar, bizim mənəvi dəstək göstərirlər. Təkrar edirəm, Qarabağda vuruşan biz ilk növbədə öz əskər və zabitlərimizə minnətdarıq, milli orduya minnətdarıq və bu qəhrəmanlar bu saat döyüş bölgələrindədir, döyüş meydanlarındadır. Başqa ölkələr hansı ki dəstək verirlər dediyimiz kimi, müxtəlif texniki avadanlıqlar satırlar. Yəni biz öz vəsaitimiz hesabına alırıq, heç kəs bizə onu bağışlamır. Ermənistandan fərqli olaraq. Ölkə başçısı dəfələrlə qeyd etdi, siz də yəqin bilirsiniz. Bu qədər milyard, təkcə bir neçə gün bundan qədər açıqlanan rəqəmlərlə təqribən 2 milyard dollarlıq erməni, deyək ki, Ermənistanın istifadəsində olan hərbi texnika döyüş meydanlarında məhv edilir. Nazim əmi, maraqlı sualların bir də budur ki, 2 milyardlıq texnika məhv edilir və hələ bilinməyən bir o qədər də bəlkə də var. Kasıb bir dövlət olan, inflyasiyanın içərisində boğulan bir dövlətdə
Bu texnikalar hardandır? Siz bilirsiniz ki, Ermənistan daha çox xarici yayınələrin hesabına, xaricdə yaşayan erməni diasporasının və əslində Daşnaq Sütun Partiyasının müxtəlif ölkələrdə olan qollarının vasitəsilə maliyyələşir. Əslində onlar müxtəlif vəsaitlər vasitəsilə investisiya qoyurlar. Eyni zamanda açıq demək lazım, Rusiya dövlətinin illər boyu, əsrlər boyu deyək ki, maraqları, geosiyasi maraqları Ermənistan üzərindən qurulmuşdur. Və Ermənistanın deyək ki, bütün infrastrukturları, böyük şirkətlər əslində Rusiya mənşəli erməni əsilli milyarderlərə məxsusdur və onlar çox böyük şəbəkə qurublar. Və hesab edirəm ki, Rusiya illər boyu bizə qarşı ədalətsiz siyasət aparıb. Həm bizə silah satır, həm Ermənistana silah bağışlayır. Və Gürcüstandan çıxan hərbi bazanın, Rusiyanın hərbi bazasının texnikaları birbaşa yönləndirildi Gümrü hərbi bazasına. İllər boyu biz onun şahidiyik ki, jurnalist araşdırmalarında göstərilir ki, nə qədər silah verilib Ermənistana təmənnası. Bəlkə də Gümrü hərbi bazasında olan silahlar Qarabağda bizim vətəndaşlarımızın, əsgər zabitlərimizə qarşı istifadə olunur. Böyük ehtimalla bunların hamısı var. Yəni bu qədər bir azacıq bir ərazidə deyək ki, müxtəlif rəqəmlər səsləndi. Yenə deyirəm, erməni mülkə əhalisinin orada nə qədər olması təxmin edə bilər. 50-60 min olar maksimum. Orada qeydiyyatda 120 min sayırlarsa da, yəni yəqin ki, deyək ki, miqrasiyanı nəzərə alsaq 50-60 min var. 50-60 mini əhalini 300 tank. Yəni bu bir böyük ölkənin deyək ki, hərbi potensialına uyğun bu qədər texnik orada necə cəmləşdirilib? Yəni məqsədləri təbii Ermənistanın Azərbaycana qarşı işğalçı siyasətini dəstəkləmək olub müxtəlif ölkələrin. Burada Rusiya da ola bilər, Fransa da ola bilər, başqa ölkələr də ola bilər. Biz son məlumatlar da bilirsiniz, müxtəlif ölkələrdə deyək ki, Serbiyadan digərlərindən silah alınıb, silah verilib. Təbii ki, orada yaşayan erməni diasporasının üzvləri canfəşanlıq göstərirlər həmişə. Ancaq təkcə bu iyanələrlə olan şey deyil. Yəni burada böyük dövlətlərin maraqları olur. Və bir beynəlxalq qaydalar, normalar da var əslində. Yəni görünür ki, Ermənistan bu silah alışı ilə beynəlxalq normalar da pozulur. Hə, Avropada adi silahların kvotası var. Hansı ölkə əhalinin sayına görə, ərazisinə görə neçə dənə tank saxlaya bilər, neçə dənə top saxlaya bilər. Bütün yəni aviasiyada daxil olmaqla adi silahlardan gedir. Yəni Avropada bu konvensiya qəbul olunub, Ermənistan da ona imza atıb Azərbaycanda. Yəni biz o hərbi potensialı, yəni beynəlxalq jurnalistlər də araşdıranda, beynəlxalq mütəxəssislər də araşdıranda o həmin konvensiyaya uyğun deyilsə, deməli bu ölkəyə qarşı hər hansı bir təzyiq mexanizmini işə sala bilər. Bu mənada mən hesab edirəm ki, Ermənistan həmin silahları həm də beynəlxalq ictimaiyyətdən gizlədib. İllər boyu aldığını ola bilər ki, onlar müxtəlif maliyyə mexanizmləri istifadə edərək qanunsuz silahlandırmaya da gediblər. Yəni bu əslində məsuliyyət yaradan məsələdir. Mən hesab edirəm ki, Ermənistan öz hərbi və deyək ki, iqtisadi potensialla Azərbaycanla müqayisə olmaz dərəcədə kiçikdir. Yəni məhduddur. Ancaq illər boyu bunun bizim torpaqlar işğalda saxlanılması əslində böyük bir neçə qüvvənin maraqlarına xidmət edib. Yəni açıq demək lazımdır. Kremlin əsrlər boyu davam edən siyasəti Qafqazda və digər bölgələrdə bir-birini qarşı-qarşıya qoymaq və bundan öz məqsədləri üçün istifadə etmək. Görünən odur ki, geostrateji baxımından Türkiyənin önəmi artıb. Rusiyanın ticarət balansı təqribən 20 milyard dolların üzərindədir. Ermənistanla Rusiyanın ticarət balansı təqribən 1 milyard olmaz heç. Bu mənada seçmək imkanı oldu. Eyni zamanda Azərbaycanı da nəzərdə alsaq, Azərbaycanla da 2-3 milyard dollar arasındadır Rusiyanın ticarəti. Yəni müxtəlif illərdə müxtəlif rəqəmlər var. Və ədalətli mövqe sərgiləməyin məsələsi buna gəlib toxunur. Yəni əslində siyasət iqtisadi resurslarla davam edir. Yəni burada seçim imkanı olmağına görə Azərbaycan da siyasi iradə ortalığa qoyub, Azərbaycan ordusu, Azərbaycan xalqı işğalla barışmayıb və təbii ki, əks
hücum təşkil edərək birinci yenə də atəşkəsi ermənilər pozub. Biz əksin hücum edərək torpaqlarımızı işğaldan azad edirik. Və hesab edirəm ki, bugün orduya maddi, manevi, istənilən dəstəyi biz vətəndaşlar olaraq göstərməliyik. Və çox şükürlər olsun ki, bütün siyasi partiyalar, bütün qurumlar, QHT-lər birbaşa olaraq ordunun arxasındadır və daxildə bir birlik, bir vəhdət var. Mən hesab edirəm ki, bu birliyi, vəhdəti qorumaq lazımdır. Ona görə də təşəkkür edirəm ki, o qurumlara ki, o siyasi partiyalar öz fəaliyyətlərində daxili siyasətə önəm vermirlər, daha çox deyək ki, ordunun yanındadırlar və bunu bəyan edirlər dəfələrlə. Biz xalq olaraq ordumuzdan Azərbaycanın suverenitetini bərpa etməyini istəyirik. Çox şükürlər olsun ki, İranla olan sərhədimiz tam nəzarət altına götürüldü. Qanunsuz terrorçuluğu maliyyələşdirmək, qanunsuz narko ticarət bu bölgədən də keçirdi Qarabağ və deməli bu qapılar bağlandı. Və dünən hörmətli prezidentimizin Azərbaycan və İran xalqını bu məsələ ilə bağlı təbrik etməsi də bir əlavə bir işarədir. Bizim xalqlar ayrılmazdır. Azərbaycanın vətəndaşlarla bərabər İran vətəndaşlarının xeyrinədir. İşğaldan azad edilən torpaqlardan yenidən qurma işləri aparılacaq və artıq başlanıldı bir qismi. Azərbaycan iqtisadiyyatına bu necə təsir edəcək? Yəni, Azərbaycan iqtisadiyyatı imkan vermiş bu müharibəni davam etdirdikdən dərhal sonra da elə orada yenidən qurma işləri həyata keçirsin. Onu qeyd etməyə özümə borc bilirəm ki, BMT-nin hesablamasına görə birinci atəşkəsdə 94-cü ildə bağlanmış atəşkəsə qədər bizə təqribən 50 milyard civarında ziyan vurulmuşdu o hesablamalara görə. Hər ildə bilirsiniz, müxtəlif inflyasiyalar mövcuddur və indeksasiya aparılır. Mənim yeri gəlmişkən 5 il əvvəl çap etdirdiyim monoqrafiyamda, doğruluşumda da göstərilib. Təqribən Ermənistanın bizə vurduğu 350 milyard dollarlıq bugünə, yəni 5 il bundan əvvələ bizim də hesablamamız var. Yeri gəlmişkən o hesablamalar Qaçqın.com deyilən qurumun hesablamalarına təqribən üst-üstə düşür. Və indiki durumda təbii ki, Azərbaycan hökuməti olaraq və biz dövlət olaraq müxtəlif dünyanın müxtəlif regionlarında baş verilmiş müharibələrdən sonra biz onlara iyanələr də etmişik və beynəlxalq donorlar qismində də çıxış etmişik. Bu ərazilərin digər ölkələrdə vətəndaş müharibəsi olsun və yaxud qonşu dövlətlərin bir-birinin münaqişəsində müharibədən sonra təbii ki, sülh başlayır. Sülh dövründə bu yerlərin bərpa olunması, infrastrukturun bərpası, evlərin tikilməsi və digər, yəni kifayət qədər böyük vəsait tələb edir. Düzdür, Azərbaycan iqtisadiyyatı buna mən hesab edirəm ki, qadirdir. Ancaq biz başqa ölkələr etdiyimizi digər ölkələrdən özümüzə istəməyə borçluyuq. Eyni zamanda təbii ki, işğalçı tərəf təzminat ödəməlidir. Yəni beynəlxalq hüquqda bu var və Qarabağ ətrafı da daxil olmaqla, Qarabağın özünün daxil olduğu bütün ərazilərdə evlərdən tutmuş bütün ictimai binalara qədər hamısını biz hesablayıb təbii təzminatımızı istəməliyik. Yəni, müharibə təkcə torpaqların işğaldan azad edilməsi deyil, həm də beynəlxalq hüququnun imkan verdiyi çərçivədə biz Ermənistanla bu mübarizəmizi davam etdirəcəyik, işğalçı ölkə ilə, həm də öz ərazilərimizi bərpa edəcəyik və təqribən 100 minlərlə vətəndaşımız hansı ki, dədə-baba yurtlarından didərgin salıblar 30 illər ərzində, yəni bu illər ərzində. Onların dədə-baba yurtlarına qayıtması üçün şəraiti minimumu təbii ki, Azərbaycan hökuməti təmin edə bilər, edəcək də, ancaq dedim, məsuliyyətdə heç kəs azad olunmamalı. O dövlətlər ki, bu işğala göz yumublar illər boyu, o super dövlətlər zəhmət çəksinlər, o bərpada da iştirak etsinlər. Çünki Ermənistanı silahlandıranda, Ermənistanın bizim torpaqlarda belə canfəşanlıq göstərib bütün mənəvi dəyərlərimizi tapdalamağı, yerlə yeksən etməyi, maddi sıxıntılar bizə yaşatması, həm də Azərbaycan vətəndaşının sosial durumuna mənfi təsir edib. İllər boyu biz öz torpaqlarımızda, deyək ki, iqtisadiyyatı inkişaf etdirmək əvəzinə biz Qarabağın işğaldan necə azad edilməsi haqqında fikirləşmişik, buna vəsait xərcləmişik. Bu, biz öz cibimizdən dövlət büdcəsi hesabına kəsib o vəsaitləri yönəltmişik müharibəyə. Müharibənin səbəbkarı bundan cavab verməlidir.